Bax, təkərə silikon tərkibli təkər qaraldan vurulub. Baxın, suyu da götürmür üzərinə. İstifadə edəcəyimiz məhsul Shine Systems'in Tire Wheel Cleaner-i və Aerosol Wheel Cleaner-idir. Vururuq sprey halında təkərlərin üzərinə. Baxın, çirki artıq reaksiya verir. Yarı tərəfinə də Wheel Cleaner vuracağıq. Qoy bol olsun lap. Çirklənməyə bir dənə baxın. Yəni bu hamısı təkərə hopmuş çirklərdir. Sonra da suyla yuyuruq. Və görürsünüz ki, artıq təkərlərə su vuranda belə balaca damcılara dönmür. Çünki artıq üstündə olan silikondan biz təmizlədik bunu. Rahatca sonra qliserinimizi vura bilərsiniz. Qliserini də götürəcək. Mağazamız isə Xətayidir. Bravo Marketin içi, Ali Məhkəmənin yaxınlığı Fon Market. Yəni bir filialımız var. Yaxınlaşıb buradan əldə eləyə bilərsiniz.